Salam, əziz balalar. Azərbaycan dili kitabınızda səhifə 72-ni açın. Bugünkü dərsimiz yaz fəsli və Mirzə Ələkbər Sabirin yaz günləri adlı şeiri olacaq. Əziz uşaqlar, biz bilirik ki, bir ildə 4 fəsil var. Yaz, yay, payız və qış fəsilləri. Biz bugün yaz fəsli haqqında danışacağıq. Əziz uşaqlar, yaz fəslində havalar istiləşməyə başlayır. Günəş parlaq işıq saçır. Qış fəslindən qalan qarlar əriyir və çaylara tökülür. Çaylarda sular çoxalır. Tez-tez yağış yağır. Otlar yaşıllaşır. Ağaclar yarpaq açır. Yaz fəslinin çiçəkləri görünməyə başlayır. Uşaqlar, yaz fəslində təbiət çox gözəl olur. Əziz uşaqlar, indi isə yaz günləri adlı şeirimizi oxuyaq. Gəl-gəl ayaz günləri, ilin əziz günləri, dağda ərit qarları, bağda ərit qarları, çaylar daşıb sel olsun, taxıllar tel-tel olsun, ağaclar açsın çiçək, yarpağı ləçək-ləçək. Əziz uşaqlar, bu şeirdə şairimiz yaz fəslinin gözəlliklərini anlatmaq istəyib. İndi isə ekranlarda yeni sözlərimizə baxaq. Günəş, parlaq, günəş, parlaq, işıq saçır, taxıl, tarlalarda taxıl yetişdirirlər. Təbiət. Təbiət yaz fəslində gözəl olur. Əziz uşaqlar, gəlin mövzu ilə bağlı suallarımıza cavab verək. Yazda havalar necə olur? Düzdür. Yazda havalar yavaş-yavaş istiləşməyə başlayır. Günəş hər yeri istiləndirir. Çayların suyu niyə çoxalır? Bəli, əziz balalar. Çünki qış fəslindən qalan qarlar əriyir. Çaylara tökülüb, çayların suları çoxalır və tez-tez də yağışlar yağır. Yaz fəslində təbiət necə olur? Düzdür, ağıllı balalar. Yaz fəslində təbiət gözəlləşir. Hər yer yaşıllaşır. Ağaclar çiçək açır. Otlar yaşıllaşır, təbiət gözəl görünür. Əziz uşaqlar, ev tapşırığı olaraq yaz mətnini daktil və jestlə oxuyacaqsınız. Yaz günləri adlı şeiri və yeni sözlərimizi əzbərləyəcəksiniz. Hələlik,
Sağ olun. Salam, əziz uşaqlar. Sizləri yenidən görməyimə çox şadam. Riyaziyyat kitablarınızda səhifə 56-nı açın. Bugünkü dərsimiz çıxma əməli, məçhul azalanın və çıxılanın tapılması olacaq. Ekranda nə görürük? Azalan, çıxılan və fərq. Əziz balalar, burada 5 alma var. 3 alma yeyildikdən sonra 2 alma qalır. Əziz balalar, var olan 5 alma azalandı. Yeyilən 3 alma isə çıxılandı. Qalan 2 alma fərqdir. Başqa misala baxaq. Burada 12 çıx 4 bərabərdir 8. Uşaqlar, 12 azalan, 4 çıxılan, 8 isə fərqdir. İndi isə, əziz balalar, ekranda ədəd oxu üzərində çıxma əməlini yazaq. Uşaqlar, biz burada 7 azalan, çıx 3 çıxılan və fərqin 4 olduğunu görürük. Gəlin, baxaq. 7 nə deməkdir? Çıx 3. Yəni, 3 addım geriyə gedirik. 1, 2, 3. Cavab 4. Düzdür. Başqa bir misalda. Azalan neçədir? 15. Çıx 3. Yəni, 3 addım geriyə gedəcək. 1, 2, 3. Cavabımız neçə olacaq? 12. Düzdür. Burada isə 12 çıx 6 görürük. Yəni, 12-dən 6 addım geriyə gedəcəyik. Gəlin, baxaq. 1, 2, 3, 4, 5, 6. Cavabımız 6 oldu. Düzdür, əziz balalar. Əziz uşaqlar, indi biz məçhul azalanın və çıxılanın tapılmasını öyrənəcəyik. Məçhul azalan və çıxılanın tapılması. Əziz uşaqlar, ekranda nə görürük? Məçhul azalan, yəni məçhul ədəd bilmədiyimiz ədəddir. Məçhul ədəd azalan, çıx 4, bərabərdir 5. Məçhul azalanı tapmaq üçün nə etmək lazımdır? Düzdür. Çıxılanın üzərinə fərqi gəlməliyik. Yəni, çıxılanla fərqi toplamalıyıq. Düzdür. 4 üstəgəl 5, bərabərdir 9. Deməli, bizim məçhul bilmədiyimiz ədəd 9 imiş. İndi isə misalı yoxlayaq. 9 çıx 4 bərabərdir 5. Düzdür, əziz balalar. Uşaqlar, başqa bir misala baxaq. Yeşikdə məçhul sayda armud var. 5 armud götürdükdən sonra 10 armud qalır. Biz indi məçhul, yəni bilmədiyimiz ədədi azalanı tapmalıyıq. Məçhul
azalanı tapmaq üçün fərqin üzərinə çıxılanı gəlməliyik. Yəni 10 üstəgəl 5 bərabərdir 15. Uşaqlar, burada məçul azalanı tapmaq lazımdır. Bəs nə edək? Düzdür. Bu zaman fərqlə çıxılanı toplamaq lazımdır. Bərabərdir 10 üstəgəl 8 bərabərdir 18. Deməli, məçul azalanımız 18-dir. Burada isə məçul azalanı tapmaq üçün düzdür. Yenə də fərqin üzərinə çıxılanı gəlmək lazımdır. Üstəgəl 5 bərabərdir 20. Düzdür. Burada isə düzdür əziz balalar. Siz artıq bilirsiniz. Fərqin üzərinə çıxılanı gəlmək lazımdır. Səkkiz üstəgəl 5 bərabərdir 13. Bu misalımızda 10 üstəgəl 10 olaraq yazacağıq. Yəni, fərq üstəgəl çıxılan olacaq. Məçul azalanımız 20-dir. Düzdür, ağıllı balalar. Əziz uşaqlar, biz sizinlə məçul azalanı tapdıq. İndi isə məçul çıxılanı tapmaq lazımdır. Gəlin ekrana baxaq. 8 azalandı. Çıxılan məçul ədəddir. Bilmirik. Bərabərdir 6 fərqdir. İndi çıxılanı tapmaq üçün nə etmək lazımdır? Düzdür, ağıllı balalarım. Azalandan fərqi çıxmaq lazımdır. 8 çıx 6 bərabərdir 2. Deməli, bizim bilmədiyimiz məçul çıxılan 2 imiş. Uşaqlar, başqa bir misala baxaq. Yeşikdə 15 armud var. Nə qədər armudun yeyildiyini bilmirik. Yəni, çıxılanımız məçuldur. Qalan armudların sayı 10 ədəddir. Biz çıxılanı tapmaq üçün nə edək? Düzdür, azalandan fərqi çıxmaq lazımdır. 15 çıx 10 bərabərdir 5. Məçul çıxılanımız 5-dir. Uşaqlar, başqa bir misala baxaq. Azalan 12, çıxılan məçuldur, bilmədiyimiz ədəddir. Fərq isə 8-dir. Uşaqlar, biz məçul bilmədiyimiz ədədi çıxılanı tapmaq üçün azalandan fərqi çıxmalıyıq. İki çıx 8 bərabərdir 4. Düzdür. Bizim məçul çıxılanımız 4-dür. Düzdür, ağıllı balalar. Başqa bir misalda. Azalan 9, çıxılan məçuldur. Fərqimiz 8-dir. Məçul çıxılanı tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. Doqquzdan səkkizi çıxarsaq, cavab bir qalar. Düzdür. Burada isə
Məhsul çıxılanı tapmaq üçün, bəli uşaqlar, siz artıq bilirsiniz ki, azalandan fərqi çıxmalıyıq. Məhsul çıxılanımız 9-dur. Əziz balalar, 13 azalandı. Çıxılanı bilmirik, yəni məhsuldur. Fərqimiz 6-dır. Düzdür. Məhsul çıxılanı tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. Deməli, məhsul çıxılanımız 7 olacaq. Uşaqlar, indi burada böyükdür, kiçikdir və ya bərabərdir işarələrini yazmalıyıq. 11 çıx 4, bərabər də 7. 9 çıx 2, bərabər də 7. Düzdür. Əziz uşaqlar, nə görürük? 7, 7-yə bərabərdir, düzdür. Burada isə 16 çıx 5 neçə eləyir? 11. Əziz uşaqlar, burada 17 çıx 8 bərabərdir 9 olduğunu bilirsiniz. Bəs hansı böyükdür? 11 yoxsa 9? Düzdür, 11 böyükdür. Başqa bir misala baxaq. 12 çıx 7. 5 olduğunu bilirsiniz. Burada 16 çıx 8 bərabərdir 8. Əziz uşaqlar, burada 5 yoxsa 8 hansı böyükdür? Düzdür, 8 5-dən böyükdür. 5 isə 8-dən kiçikdir. Əziz uşaqlar, ekranda şəkilə baxaq. Nə görürük? Hovuzda 15 uşaq var. Uşaqlardan 3-ü üzməyi bacarmır. Bəs neçə uşaq üzməyi bacarır? Burada biz 15-dən 3-ü çıxacağıq, düzdür. On beş çıx üç bərabərdir 12. Deməli, 12 uşaq üzməyi bacarır. Əziz uşaqlar, siz ev tapşırığı olaraq dəftərinizdə məçhul azalanın, məçhul çıxılanın tapılmasına aid misallar yazacaqsınız. Hələlik, sağ olun.